Eşad Miri, hədislə yox, Hinduizmlə Quran təfsiri. Möhtərəm izləyici, bu qısa videoda hədisləri inkar edənlərin bir-birlərinə zid olan sözləri, ixtilafları, onları dəyişmə səbəbləri ilə tanış olacaqsınız. Hədisləri inkar etdikdən sonra, hətta Hinduizm ilə belə Quranı təfsir edənlərə nəzər salacaqsınız. Bəli, bizi də heyrət içindəyik, yaxın oturun. Bu 10 dəqiqə ərzində biz sizi yormamağa çalışacaq. Elşadın hədisləri inkar etməsi. Bütün hədisləri demək özü bir absurddur, çünki Allah Quran-ı Kərimdə ən gözəl hədisin Quran olduğunu bildirir. Quran-ı Kərimdə. Bundan başqa hədis əgər həqiqətən Muhammed Peyğəmbərə istinad edilən sözdürsə, başımızın gözümüzün üstündə yeri var. Təbii ki, sadəcə olaraq Peyğəmbərin adından uydurulan və hədis kimi bizə gələn çox şeylər var. Elşad, hozalarını inkar edir axı. Kimə aldadırsan? Gəlin baxaq, görək nə inkar edirlər. Siz hədisləri yox, ümumiyyətlə sünnə anlayışını inkar edirsiniz. Bəsdir, insanları aldatdınız. Bir Quran var, bir də sünnət var. Yox ya. Öyle mi? Kim çıxardı bunu? Nereden çıxdı? Onun üçün. Olan yox, olan yox. Olan yox, olan yox. Olan yox, olan yox. Deyir ki, o vav yox. Səsi bir təhər çıxır. Yəni, Quran və sünnə yox. Yəni, o və hərfi yoxdur. İddia, iddiadır. İt hürər, kərvan keçər. Bunu kim söylədi? Baxaq görək, kim söyləmiş? Sünnət hadis olmadan Quran anlaşılamaz demək, Quranı eksik bulmaq deyil midir? İlk bakışta öyle gibi gözüküyor. Fakat böyle demek yerine daha ağır bir şey söylemek isterim. Sünnet hadis olmadan hayat anlaşılamaz demek doğrudur. Yani Kur'an hayata intikal ettirilemez demek doğrudur. Mustafa Hoca'nın iller önce Türkçeden Azerbaycan diline tercüme olunan Peygamberlere İman kitabından bir hisseye bakaq. Sünnət kəlməsi Hazreti Peyğəmbərin peyğəmbərlik missiyası ilə əlaqədar bütün fəaliyyətlərinə verilən ortaq addır. Böyük alim Şatibi sünnətin tərifini verərkən Quranın bəyanıdır deyir. Mustafa Hoca, sən də Elşad kimi əvvəllər dediyindən döndün, sən də onun kimi dünyanı gəzirsən, kilsələrin qabağında şəkil çəkdirirsən. Nəticə, əvvəllər sünnədən dəlillər gətirən Elşadın Mustafa hocası kimi dəyişməsinin səbəbi bu şəkillərdən sonra tamaşaçılarımıza daha da aydın olar. İndi isə baxaq görək, Uca Allah Quranda sünnə barəsində nə söyləmişdir? Uca Allah sünnə haqqında nə deyir? O vav və hərfi barəsində nə deyir? O kefi istəyəni havadan danışmır. Bu, ancaq Allah dərgahından nazili olan bir vəhidir. Nəcm surəsi 3-cü və 4-cü ayələr. Bu ayədə Allah Teala açıq aydın sünnəni vəhiy adlandırır.
Allahın evlərinizdə oxunan ayələrini, Quranı və hikməti, Peyğəmbərin qoyduğu qayda qanunu xatırlayın, yadda saxlayın. Allah möminlərə lütfkardır, bəndələrinin bütün əməllərindən xəbərdardır. Əhzab surəsi 34-cü ayə. Allah sənə kitabı və hikməti, Quranı və sünnəni nazil etdi və bilmədiyin şeyləri sənə öyrətdi. Allahın sənə olan lütfü böyükdür. Nisa surəsi 113-cü ayə. Ya Rasulum, de, ey insanlar, mən Allahın sizin hamınıza göndərilmiş peyğəmbəriyəm. O Allah ki, göylərin və yerin hökmü onundur. Ondan başqa ibadətə layiq heç bir məbud yoxdur. O dirildir və öldürür. Buna görə də Allah, eləcə də onun Allaha və Allahın sözlərinə, ayələrinə nazil etdiyi kitablara inanan və ümmi peyğəmbər olan Rasuluna iman gətirin və ona tabi olun ki, doğru yolu tapa biləsiniz. Ərraf surəsi 158-ci ayə. Allahın sizə olan nemətlərini, öyüd nəsihət vermək üçün nazil etdiyi kitab və hikməti, sünnəni yadınıza salın. Allahdan qorxun və bilin ki, Allah hər şey bilir. Bəqərə surəsi 231-ci ayə. Ey iman gətirənlər, Allaha və elçisinə itaət edin, həm də özünüzdən olan rəhbərlərə, şəriətə uyğun şəkildə itaət edin. Əgər bir şey haqqında mübahisə etsəniz, Allaha və axirət gününə inanırsınızsa, o şeydə Allaha və onun elçisinə qayıdın. Nisa surəsi 59-cu ayə. Uca Allah Rəsula itaəti 40 yerdə əmr edir. O, vava gəlincə 100-dən çox ayədə keçir. Ya Rəsulum, de, əgər siz Allahı sevirsinizsə, mənim ardımca gəlin ki, Allah da sizi sevsin və günahlarınızı bağışlasın. Allah bağışlayandır, mərhəmətlidir. Əhzab surəsi 21-ci ayə. Ey iman gətirənlər, Allaha və elçisinə itaət edin. Həm də özünüzdən olan rəhbərlərə, şəriətə uyğun şəkildə itaət edin. Əgər bir şey haqqında mübahisə etsəniz, Allaha və axirət gününə inanırsınızsa, o şeydə Allaha və onun elçisinə qayıdın. Nisa surəsi 59-cu ayə. Xeyr, sənin Rəbbinə and olsun ki, onlar öz aralarında baş verən çəkişmələrdə səni hakim hesab etməyincə, sonra da verdiyin hökmlərə görə özlərində bir sıxıntı duymadan, tam təslim olmayınca iman gətirmiş olmazlar. Nisa surəsi 65-ci ayə. De, Allaha və göndərdiyi elçiyə itaət edin. Əgər üz döndərərlərsə, şübhəsiz ki, Allah kafirləri sevməz. Əli İmran surəsi 32-ci ayə. Peyğəmbər sizə nə verirsə, onu götürün. Nəyi də qadağan edirsə, onunla çəkinin. Allahdan qorxun. Həqiqətən Allah şiddətli cəza verəndir. Həşr surəsi 7-ci ayə. Yaxşı, Rasula necə itaət edək? Haradadır Quranın bəyanı? Bu linkdə mövzunu daha geniş öyrənmək olar. Sual, Allah Rasulu öldüyü halda biz ona necə itaət edək? Allah Subhanahu və Teala öz kitabında bizə ölüyə itaət etməyi mi əmr edir? Cavab, təbii ki, Allah bizə ölüyə itaət etməyi əmr etmir. Əksinə, o Rəsulunun sünnəsini diri saxlamış və onun sünnəsinə qayıtmaqla Rəsuluna itaət etməyi bizə bildirmişdir. Sünnə Quranın bəyanıdır. Sənə də zikri nazil etdik ki, insanlara onlara nazil olanı izah edəsən və bəlkə onlar fikirləşərlər. Nəhl surəsi 44-cü ayə. Mustafa Hoca da əvvəl bunu deyərdi, sonra hara getdisə, nə oldusa, kimə qoşuldusa dəyişdi. Sünnət kəlməsi Həzrəti Peyğəmbərin peyğəmbərlik missiyası ilə əlaqədar bütün fəaliyyətlərinə verilən ortaq addır. Böyük alim Şatibi sünnətin tərifini verərkən Quranın bəyanıdır, deyir. Dünə qədər namazın rəkatını kim öyrətdi?
namaz nasıl kılınır, onu kim öğretti? İşte hadis olmazsa olmaz efendim. Şimdi bir de bu ideolojik hadisçiliğin böyle bir de sallaması var. Anlatabiliyor muyum? Ben size bir katkı vereyim mi tam onunla alakalı? Nasıl evrildiği noktasında. Bir tanesi diyor ki, rivayetlerin korunmuşluğu noktasında bir konuşma yapıyor. Diyor ki, İnna nahnu nazzalna zikra ve inna lehu lahafizun ayeti okuyor. Allah bu zikri biz indirdik. Bunun koruyucusu da elbette biziz diyor ya. İşte Allah hadisleri de böyle korumuştur diyor. Vallahi böyle diyor. Aynen. Sünne Kur'an'ın beyanıdır. Sana da zikri nazil ettik ki insanlara onlara nazil olan izah edesen ve belki onlar fikirleşerler. Nehl suresi 44. ayet. Sünne vehidir. O keyfi isteyeni havadan danışmır. Bu ancak Allah dərgahından nazil olan bir vehidir. Necm suresi 3. ve 4. ayet. Allah Kur'an'ı koruyacak. Şüphesiz ki zikri biz nazil ettik. Elbette biz de onu koruyacak. Hicr suresi 9. ayet. Sual. Ey ağlı diye eden zavallı. Eğer Resul'un sözü Kur'an'ın izahıdırsa, beyanıdırsa ve eyni zamanda vehidirse, niye Allah'ın sünneni de korumasını teəccüblənirsən? Sünnə de zikirdir, vehidir, nazil olunandır. Senin zənnincə ancaq hərflərini qoruyacaq ki, 1400 il sonra sənin kimi səhvihlər gəlib ağıllarına gəldiyi kimi insanlar izah etsinlər? Yəni, Allah'ın Kur'an'ın beyanını sizə saxlayacaqdırsa, elçini niyə göndərirdi? Sual, Kur'an açıq aydındırsa, nəyə görə peyğəmbərlər izah edici kimi gəldi? Cavab, kitab açıq aydındır, lakin Allah'ın istəyi və hikmətinə uyğun ağıllar müxtəlifdir. Arzular, şəhvətlər ağıllara hakim olur. Bax, Mustafa Hoca əvvəl bir şey deyirdi, indisə başqa şey deyir. Ağılı dəyişir. Belə olmasın, insanlar ağılları ucbatından ixtilafa düşməsinlər deyə, Allah elçiləri bəyan edicilər kimi göndərdi. Dəlil, insanlar tək bir ümmət idi. Allah onlara müjdə verən və qorxudan peyğəmbərlər göndərdi. Onlarla birlikdə haqq olan kitab nazil etdi ki, insanlar arasında onların ixtilafa düşdükləri şeylərə dair hökm versin. Halbuki, kitab verilmiş şəxslər özlərinə açıq aydın dəlillər gəldikdən sonra, aralarındakı paxıllıq üzündən ixtilafa düşdülər. Allah isə öz icazəsi ilə iman gətirənləri ixtilafda olduqları məsələlərdə haqqa yönəltdi. Rəsul göndərməklə Allah istədiyini düz yola yönəldər. Bəqərə surəsi 213-cü ayə. Allah elçiləri göndərməklə öz vəhyini insanların şuuruna görə yox, tək elçinin izahına bağlayır ki, İnsanlar bu ağıl müxtəlifliyinə görə ixtilafa düşməsinlər. İndi isə görək sünnənin, Quranın bəyanını qorunmadığını iddia edən İlşad, alim, Quranı nə ilə təfsir etməyə çalışır? Ağılını itirdikdən sonra insan hər şey danışa bilər. Bizə sadəcə bu zavallının danışdığına gülmək qalır. Quranı Hinduizm ilə təfsir edir.